Salam, hər vaxtımız xeyir YouTube kanal izləyicilərimiz. Yeni bir həyat övü satışa çıxıb. Yəni çox gözəl, çox komfortlu bir həyat övüdür. Xahiş olunur, tam axıra qədər izləyəsiniz. Ən əsası da odur ki, çox-çox xahiş olunur. Kanalımıza abunə olmağı unutmayasınız. 2 sotun içindədir. Gördüyünüz kimi həyata keçək sərgəli, tamir döşənilib. Buradan ağac əkmək üçün, gül əkmək üçün əlavə torpaq yeri saxlanılıb. Trafın yeridir, bütün kommunallar mərkəzidir, yəni qaz, çıx, kanalizasiyası, hamısı mərkəzidir, marşrut yola yaxın, məktəbə yaxın, qiymətimiz də çox münasib qiymətdir, xahiş olunur, tam axıra qədər izləyəsiniz, 2 mərtəbədən ibarətdir, birinci mərtəbə belə bir təmirsizdir, xahiş olunur, tam axıra qədər izləyəsiniz, burada yəni istədiyiniz kimi 2 otaq, yəni 3 otaq da eləyə bilərsiniz buranı. Qiymət, yəni çox münasib qiymət olacaq. Cüt daşla inşa olunub. Yəni kəməri də var gördüyünüz kimi. Beton verilib, yəni çox gözəl standartlara uyğun tikilib. Sənətimiz qubca çıxarışdır. Bütün kommunallarımız mərkəzidir. Qaz, işıq, su hamısı mərkəzidir. Yəni bütün kommunallar şotçiklər qoyulub daha doğrusu. Deməli, birinci mərtəbədə burada 2 və yaxud da 3 otaq da edə bilərsiniz. İkinci mərtəbədə də 3 otaqlı təmirlidir. Xahiş olunur, axıra qədər izləyəsiniz, çıxarın siz ikinci mərtəbə ilə də tanış edəyin. Buradan belə pilləkanın altından pol xəttinin yeridir qoyulub. Yəni bütün şərait mövcuddur, digər övlərimiz də var. Sizlər xahiş olunur, kanalımıza abunə olmağı unutmayasınız, digər övlərimizə də baxasınız. Keçən ikinci mərtəbə ilə də tanış edəyin. Aziz kanal izləyicilər, gördüyünüz kimi pilləkanımız da ağlaydı, yəni ağdaş vurulub. Gələcəkdən dəhlizimizdir, yəni geniş bir dəhlizdir, aboylarımızdır, yerimiz poldur. Burada mətbəximizdir, yəni proyektinə görə geniş mətbəx var, kombi xətləri çəkilib, yerimiz poldur. Stili sistemi kombi çəkilib, hamısı var. Burada zalımızdır, monov otağımızdır, geniş bir monov otağıdır. Yəni, kombi xətləri, stili sistemi çəkilib qoyulub burada gördüyünüz kimi. Yəni gözəl belə bir fotoğrafı yığılıb. Əziz kanal izləyiciləri, sənədlərimiz qubca çıxarışdır. İstənilən fasad xidməti notarial qaydada alqı satqı edə bilirik. Keçən sizin digər otaqlarla da tanış edəyin. Gördüyünüz kimi qapılarımız da belə ağ qapılardır. Ətraf yaşayışdır. Məktəbə, marşruda yaxın bir yerdir. Burada hamam otağımızdır. Belə bir proyektinə görə geniş hamam otağı qoyulub. Əziz kanal izləyicilərimiz, marşrut yaxınlıqdadır. 569 nömrəli marşrutun yolunun üstündədir. Düz avtovağzal metrosunun yanına gedir. Bütün şərait mövcuddur. Bu da ikinci otağımızdır. İkinci mərtəbədə yataq otağıdır. Keçən sizi üçüncü otaqlarla tanış edəyin. Burada da üçüncü otağımızdır. Qoşakobitlə inşa olunub. Qiymətimiz start 65.000 manat olacaq. Real alıcılarla yerində danışılacaq. Tam 2 ailə üçün nəzərdə tutulub, yəni birinci mərtəbəni təmin eləmək olar. Xahiş olunur, öz mülklərimizin alınmasında, satılmasında bizlərə müraciət edə bilərsiniz. Təşəkkürlər.